Binəqədi rayon polis idarəsinin əməkdaşları üzərində qanunsuz olaraq odlu silah sursat saxlayan, eləcə də narkotiklərin satışı ilə məşğul olan şəxslərə qarşı silsilə əməliyyatlar həyata keçirib. Əməliyyatlar zamanı 1992-ci il təvəllüdlü Bahadur Vəliyevdən 2 kilogram marihuana götürülüb. Tədbirlərin davamı olaraq ona narkotik vasitəni satan Xırdalan şəhər sakini 1990-cı il təvəllüdlü Nurlan Tağıyev də tutulub. Sonuncunun üzərindən və yaşadığı ünvandan 3 kilograma yaxın marihuana, heroin, metamfetamin və 31 ədəd metadon həbi aşkar olunub. Daha bir əməliyyat zamanı narkotiklərin satışı ilə məşğul olduğu üçün saxlanılan 1995-ci il təvəllüdlü Fərid Dadaşıqdan isə 2 kilogram narkotik vasitə olan heroin aşkar edilib. Saxlanılan şəxslər ölkəyə İrandan qaçaq malçılıq yolu ilə gətirilən narkotikləri Bakı şəhəri və Afşeron rayonunda ayrı-ayrı şəxslərə çatdırıb, pul qazanmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. İdarə əməkdaşları tərəfindən keçirilən növbəti tədbir zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan 1985-ci il təvəllüdlü Cəbrail Səttarzadə və onun rəhbərliyi etdiyi dəstənin digər 300 gündən 1 kilograma yaxın triyək, 1 ədəd Kalaşnikov avtomatı, daraq, 19 ədəd patron aşkar olunub. Faktlarla bağlı istintak tədbirləri davam etdirilir. Qeyd edək ki, Binəqədi rayon polis idarəsinin əməkdaşları tərəfindən yanvar ayı ərzində keçirilən əməliyyatlar zamanı narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan 95 nəfər saxlanılıb. Vətəndaşlarla aparılan profilaktik söhbətlərin nəticəsi olaraq 9 ədəd odlu silah və 3500 ədəd patron polis əməkdaşlarına könüllü təhvil verilib.